Hazırsan həyatım? Hə, həyatım, gedək. Həmşə gözə qoy, mamma yığım hazırlaşsın. Nə mama yenə dalmadan oldu. Fatma da gedir, qabışın. Ay, ləcdə bu mamamla gedir, elə bir padruqalı, başa düşürəm. Anam da, evimin dirəyi, başımın tacı, anamdır. Ama padruqam deyək, ay, qod ilə bir də kimizə gedərsə, konsert ələrbadır, Mə dalaşmayaq, nə olar, yaxşı gözə... Cüddülə ilə görüşməyə gedirəm, mamamla atan gəlir, bəzi yaxşı gözə qoy, yığım deyim, canmasın. Alo, ma... Alınmır, bu dəfə. Ay, Ülvi, niyə eləcəyirsən, alınmır nədir? Ay, təminə xal, siz fikir verin. Ülvidir də, deyiz bu dəfə ikinizə baş-başa baxın. Yox, siz əyinizi giyin. Ay, Ülvi, neynirsən, telefonu niyə götürsən əm? Ülvi, eləmə, demə, şəhərinciyə. Alı, ana, bu dəfə ikimiz elə vaxt çəsir də. Olmaz ki, Ülvi, iş. Yaxşı, mən bu eləmə də bu şeydə. Mən həyatım boyunca sənin kimi adam görmədim. Həyatım, nəyəm, sən indi mama aparmaq istəmirsən deyə mən qaynanamla küsüm. Heç söz də öyrək sən kimi. Kişi burada kamera zatıyor deyəm sizə.